Bugün Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Seçkinin ilk saatlarından etibarən aktivliyi müşahidə olunur. Biz hazırda Nərimanov rayonunda 20 sayılı seçki məntəqəsindəyik. Burada da vətəndaşlar aktivliyi nümayiş etdirirlər və onlar sərbəst şəkildə məntəqələrə gələrək öz səs vermə hüququndan istifadə edirlər. Kimə verdi səs? Səs kimə verdiyimi özüm bilirəm. Bəs proses necə gedir, seçki prosesi? Normal, əla, heç kəs də bani olmur, heç kəs də kənar müdaxilə də yoxdur, necə lazımdır, öz yerində. Seçki çox gözəl keçir, çox aktiv, hamımız da gəlmişik səs verməyə, Allah prezidentimizi qorusun. Kimə səs verdiniz? Qalib komandarımıza, İlham Əliyevə. Əla, çox şəffaf gedir səs vermə, həyəcanlıyam biraz. Pərdə arxasına keçmək istəmədim, elə hündürdən də dedim ki, onsuz da hamının seçimi İlham Əliyevdir. Prezidentimizlə fəxr edirik. Böyük məmnuniyyətlə səs verdik, Azərbaycanın müstəqilliyinə səs verdik, Azərbaycanın daha da gözəl firavan yaşamasına səs verdik. Onun bundan sonra da inkişafına səs verdik. Bugün hər birimiz üçün önəmli bir gündür. Müstəqil Azərbaycan ilk dəfə həyatında mövcud olduğu dövr ərzində ilk dəfə bütün Azərbaycan boru. Müstəqilliyimiz bütün ərazidə bərpa edildikdən sonra ilk dəfə belə möhtəşəm seçkilər keçilir və biz də ən layiqli namizədə öz səsimizi verdik, seçimimizi etdik ailə üzvlərimizlə birlikdə. Təbii ki, bu seçkilərdən böyük qürur duyuruq və ümid varıq ki, əminik daha doğrusu ki, bu seçkilər Azərbaycanın daha da inkişafına, müstəqilliyinin möhkəmlənməsinə, əbədi olmasına xidmət edəcək və hər bir şəxsə bu seçkilərdə fəal olaraq yaxından iştirak etməyə dəvət edirik.